Rabbindir yeryüzü ve orada mevcut olanlar, dünya ve orada yaşayanlar. O yerin temelini denizler üstünde kurdu, dünyanı sular üzerinde yarattı. Rabbin dağına kim çıkabilir? Müqəddəs məskəninə kim girə bilər? Əlləri pak, qəlbi təmiz, hiləyə könül verməyən, yalandan and içməyən insan. O Rəbdən bərəkət alacaq, xilaskarı Tanrıdan salihlik alacaq. Belə adam Rəbbi soraqlayar, Yaqubun Tanrısının üzünü axtarar. Ey darvazalar, başlarınızı qaldırın. Ey qədim qapılar, açılın. Əzəmətli padşah içəri daxil olsun. Bu əzəmətli padşah kimdir? Odur, güclü, qüdrətli Rəbb. Döyüşdə qüvvətli Rəbb. Ey darvazalar, başlarınızı qaldırın. Ey qədim qapılar, açılın. Əzəmətli padşah içəri daxil olsun. Bu əzəmətli padşah kimdir? Ordular Rəbbi, odur əzəmətli padşah.